Ermənistanın başnaziri Nikol Paşinyan tərəfindən dünən hökumətin iclasında səsləndirilən fikirlər ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçilə aparılan danışıqlar prosesinə növbəti zərbədir. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayev bildirir. Onun sözlərinə görə bununla Ermənistan rəhbərliyi danışıqlar prosesini dayandırmaq istəyir. Paşinyanın əvvəlki dövrlərdə də səsləndirdiyi çıxış və bəyanatları göstərir ki, Ermənistan danışıqlar prosesinə qarşıdır. Danışıqların formatının dəyişdirilməsi iddiası ilə çıxış edir. Lakin danışıqların formatı dəyişdirilə bilməz. Ermənistanın bu kimi mövqeyi danışıqlardan boyun qaçırmaq kimi qiymətləndirilməlidir və ATƏT-in Minsk qrupunun həmsədrləri buna müvafiq qiymət verməlidirlər. Həmsədrlər Ermənistanın danışıqlar prosesini pozan bu açıqlamasına bilavasitə mövqe bildirməlidirlər. Ermənistan rəhbərliyinin Azərbaycanın güya ki mülki əhaliyə zərər yetirməsi barədə ittihamlarına gəldikdə, xatırladaq ki, Ermənistan Azərbaycanın işğal olunmuş ərazilərində qanlı etnik təmizləmə törədib və 1992-ci ilin Xocalı qətliamı bütün dünyaya bəlli. Bu ilin 12 iyul tarixində Ermənistan-Azərbaycan sərhəddində Ermənistan Silahlı Qüvvələrinin son hərbi təxribatı zamanı Tovuz rayonunun kəndlərindəki mülki insanları və obyektləri hədəf alması və Ağdam kənd sakini 76 yaşlı Əziz Əzizovun qətli yetirilməsi təcavüzkar ölkənin terrorçu mahiyyətini bir daha ifşa etdi. Ermənistan tərəfində isə heç bir mülki şəxs ölməyib və ya yaralanmayıb. Ermənistan-Azərbaycan sərhəddinin Tovuz istiqamətində baş vermiş gərginlik bilavasitə Ermənistanın əvvəlcədən planlaşdırdığı təxribatı idi. Münaqişənin həlli üzrə danışıqlar prosesinə zərbə vuran bəyanatlarından sonra Ermənistanın münaqişənin sülh yolu ilə həlli məqsədi ilə ATƏT-in Minsk qrupunun həmsədrləri ilə işləməyə davam edəcəyi barədə fikirlər səsləndirməsi isə Paşinyanın riyakarlığından başqa bir şey deyil. Regionda baş vermiş gərginliyə görə bütün məsuliyyət şəxsən Paşinyanın üzərinə düşür. Səbuy Sadiq, Baku TV.